bu müracaatte gösterilen rəqəm 500 təbii ki, həqiqətə uyğun deyil. Həqiqətə uyğun onunla ibarətdir ki, bugünkü günə müddətli 2019-cu ilin 1 oktyabrında imzalanan müqavilələrə uyğun olaraq 312 nəfərə hərəsinə 10 sot olmaqla torpaq verilib müddətli. Müddəti də 2 ildir. 2 il müddəti də 10-cu ay bu il 21-ci ildə bitir. Ona görə bu yazılanların heç bir həqiqətə uyğunluğu yoxdur. Müəyyən qismən ola bilsin, hardansa məlumat alıblar və yanlış məlumatı ictimaiyyətə təqdim ediblər. Ona görə mən xahiş edirəm ki, nəzərə alasınız ki, bunlar həqiqəti özündə əks etdirmir. Həqiqəti əks etdirən mən sizə təqdim etdiyim sənədlər üzərində göstərdiyim faktlar üzrədir. Yəni sənədlərdə nə nəzərdə tutulur? Müqavilənin müddəti necə bu sahələri siz qeyd elədiniz bayaqları ki, neçə hissəsi örüş üçün nəzərdə tutulur? Sahələr mən sizə deyim ki, Xızır rayon ərazisində bu təqdim olunan xəritəyə uyğun olaraq, belə göstərirəm, bu xəritəyə uyğun olaraq burada ümumilikdə 1741 hektar sahə Elmlər Akademiyasına 1990-cı ildə Nazirlər Soveti tərəfindən ayrılıbdır. Və ayrılanda da burada şərti işarələrdə göstərilibdir. Hansı təyinatı və istifadə istiqaməti üzrə bu torpaq bölgüsünü. Örüş hissəsi 1334,8 hektar nəzərdə tutulubdur. Əkin hissəsi 183,1 hektar nəzərdə tutulubdur. Biçənək sahəsi 58,4 hektar nəzərdə tutulubdur. Yararsız sahə 9,1 hektar göstərilibdir və dinç sahə 71,8. İndi baxmayaraq ki, Ümumi Nazirlər Sovetinin 1741 hektar verdiyi ərazi orada göstərilir, amma bundan bugünkü günə 36 hektarı hüquq və fiziki şəxslər tərəfindən müxtəlif ameliyyə aidəti olmayan şəxslər tərəfindən zəbt olunubdur və qeyri-qanunu istifadə olunur. Bu qeyri-qanun istifadə edən insanlarla bağlı hansı tədbirlər var? Tədbirlər indi hal-hazırda torpağın inventarlaşması gedir və təbii ki, biz də adəti müvafiq icra hakimiyyəti orqanlarına o barədə müraciətlər ünvanlayırıq ki, torpaq bizim istifadəmizə verilməsinə baxmayaraq özbaşınalıq baş veribdir zamanında və onlar bu və digər şəxslər tərəfindən zəbt olunubdur və qeyri-qanunu onlar onun istifadəçisidir bu günlərim. Düşünürəm ki, hüquq mühafizə orqanları bizim müraciətimizə baxıb bu sahədə müəyyən müsbət addımlar atacaqdır. Tuman, bir də baş qeyd elədiniz, səhv eləmirəmsə 10 bənddən ibarət konsepsiya hazırlamışsınız bu səmərəli təşkil etmək üçün o ərazi ilə bağlı. Bu konsepsiya nəzərdə tutulur? Bu tədbirlər planıdır, ümumi tədbirlər planıdır. Konsepsiya ondan ibarətdir ki, qeyd etdiyim kimi bu torpaq bölgüsündə necə ki dövlət zamanında bunu Milli Elmlər Akademiyasına elmi tədqiqatların aparılması üçün, ümumi deyək ki, göstərilən sahələr üzrə həmin işlərin görülməsi üçün biz də tədbirlər planı hazırlamışıq ki, torpağın inventarlaşmasından sonra o torpaqdan səmərəli istifadə etmək, həmi akademiyada deyək ki, elmi tədqiqatların o torpaqlar üzərində aparılması, gələcəkdə heyvandarlığın orada deyək ki, inkişafı nəzərdə tutulur, müəyyən orada deyək ki, işləyən, çalışan əməkdaşlarımızın ola bilsin ki, müəyyən sosial evlər orada ola bilsin, tikilə bilsin. Və təbii ki, burada 10 bənddən ibarət olan bütün bu problemlərdə tək bu, deyək ki, inkişafdan bağlı deyil. Orada texniki problemlər. Özünüz bilirsiniz ki, ölkədə Cənab Prezident dəfələrdən vurguluyor ki, müəyyən su problemləri ilə bağlı su çatışmamazlığı, su qıtlığı var. O istiqamətdə də artizan quyuların vurulmasıdır. Bir sözlə, o torbağın müəyyən hissəsi uzun müddət istismar olunmayıb deyənə, əkinçiliyə deyək ki, əkinçilik dövrəsinə cəlb olunmayıb deyənə, müəyyən deyək ki, torpaq sahəsi eroziya uğrayıbdır. Bunların da təbii ki, sağlamlaşdırılması üçün, dincə qoyulması üçün və bütün o torpaq ərazisində gördüyünüz bu xəritə üzrə biz ümumi planlaşma aparırıq ki, o bölgülər üzrə gərək bunun yararı sahəsində hansı işləri görə bilərik. Yəni, əsas istiqamət bundan ibarətdir ki, bir sözdən dövlətin verdiyi torpaq məqsəd yönlü və səmərəli istifadə olunsun ki, nəzərdə tutulan işlər orada icraya yönəlsin. Məqsəd də bundan ibarətdir. Bəli. Tomə, bu 2 illik müqavilə bitəndən sonra həmin ərazidə hansı işlər görüləcək konkret olaraq? Konkret olaraq o da nəzərdə tutulub ki, bu işlər, deyək ki, həmin insanlar o müqavilə uzadılmayan halda və burada biz yazmışıq ki, sözü gedən müqavilələrin müddəti
uzadılması yani nəzərdə tutulmasa, torpağın daha da səmərəli istifadə edilməsi nəzərdə tutacaqdır. Orada müəyyən əməkdaşlar deyək ki, konteyner tipli bir iki nəfər məsəl üçün qoyubdur. Qalan orada heç bir zaten tikilməsi də yəni qadağan olunur və ona getmiblər. Müəyyən hasarlar var ki, setkalar vasitəsilə bunlar çəkiblər ki, öz deyək ki, bağçılığını orada qorusunlar. O baxımdan düşünürəm ki, bunlar da yaxın ki, sahibləri tərəfindən götürüləcək. Bu günlərim qeyri-qanuni verilən torpaqların istifadəsi bu təbii ki, hüquq pozmalarıdır, qanun pozuntusudur. Biz də ümumi bütün sənədləşməni, bütün deyək ki, təsərrüfat sahəsini təftiş edərək bunların ümumi qanun çərçivəsində cilovlanmasına yönəlmişik bu günləri. Məqsəd də budur. Ona görə insanlar təbii ki, 2 il müddətində indi ondan kim istifadə edə bilibdir, kim istifadə edə bilməyibdir. Hətta bizim fikrimiz orada deyək ki, əgər hər hansı bir meyvə bağı orada salmaq mümkün olarsa, əgər orada bir, belə deyək ki, üst-üstə bir 100 ağac mövcuddursa və o tutubsa orada artıq deyək ki, bəhrə vermə ərəfəsindədir, onu da biz təbii ki, ümumiləşdirib bir akademiyanın orada bir meyvə bağı kimi gələcəkdə insanlara deyək ki, paylamaq şərti ilə elə bir layihə həyata keçirmək fikrimiz var. Elm dövlətin, təhsil dövlətin gələcəyidir və ulu öndərimizin sözləri ilə desək, Azərbaycan Milli Elmlər Akademiyası dövlətimizin milli sərvətidir. Biz o sərvət üzərində bu günlərim həqiqətdə də çalışırıq ki, dövlətimizin milli sərvətini qoruyaq, saxlayaq, inkişaf elətdirək və xalqımıza, dövlətimizə öz töhfəmizi verək.